Azərbaycan xalqı ve İlham Əliyev əsasdır Türkiye'nin Ermənistanla münasibetleri normalaşdırılma şərti. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycanla münasibetler arxivlerinin açılması Erməni soyqırımı iddialarının siyasi tribunalardan çıxarılması məsələsi əsasdır. Konkret Az xəbər verir ki, bunu AKP'nin sədir muavini Ömər Çelik Türkiye-Ermənistan münasibetlerinin normalaşdırılmasının şərtlərini açıqlayarkən bildirib. O qeyd edib ki, Türkiye Azərbaycanla bağlı məsələdə həssaslığını qoruyur və Türkiye-Ermənistan münasibetlerinin normalaşdırılması Ermənistanın Azərbaycana qarşı aparacağı siyasətdən asılıdır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ermənistanla münasibetlerin normalaşdırılması təşəbbüsü bir şərtlə irəli sürülə bilər ki, Ermənistan Azərbaycana qarşı təcavüzkər və işğalçı siyasətindən əl çəksin. Bundan başqa Prezident Erdoğan üçün ən həssas məqam azərbaycanlı qardaşlarımız və Azərbaycan Prezidenti Cənab İlham Əliyevdir. Ermənilər Qarabağdakı Rus sülh məramlılarından narazıdır. Erməni Telegram kanalları Qarabağdakı Rus sülh məramlılarından şikayətlənir. Kanal Az Erməni mediasına istinadla xəbər verir ki, ermənilər Rus sülh məramlılarının işindən narazıdırlar. Telegram kanallarından biri yazır. Sizin ağlınıza gələn ən alçaq şey uşaqlara hədiyə verməklə belə məkili siyasət yürütməkdir. Başqa bir kanal birinciyə belə cavab verir. Siz hansısa erməni xeyriyə fondu vasitəsilə Qarabağ uşaqlarına hədiyə göndərsəniz, onlar çatdırsalar tərbiyəçi və ya müəllim uşaqlara deyəcək. Uşaqlar indi Rus sülh məramlılarına hədiyələr üçün çox sağ olun deyib. Dəhşətlidir, elə deyilmi? Reallıq. Yalnız birbaşa özünüz göndərin və kömək edin. Putinin xalqımıza qarşı hiləgər cinayətkar soyqırım siyasətində iştirak etməyin. Ermənilər qəpik-qəpik pul yığıb hədiyələr alır. Sülh məramlılar da Qarabağdakı erməni uşaqlarına çatdırır və orada yaşayan ermənilər də uşaqları da ruslara minnətdar olurlar. Son günlər Ermənistanda da bu barədə söz-söhbət artıb. Demək olar ki, bütün Telegram kanallarında ermənilər Qarabağda sülh məramlılarının olmasından narazıdırlar və getdikcə qəzəbin səviyyəsi yüksəlir. Bu ərazilər Azərbaycanın nəzarətinə keçdi. Çox fotolar. Azərbaycan Silahlı Qüvvələri bölmələrinin Ermənistanla dövlət sərhəddi xəttini yenidən dislokasiyası üzrə ildırım sürətli əməliyyatı hazırlıq bu il noyabrın 13-14-də başlayıb və sözün əsl mənasında bir sutka ərzində həyata keçirilib. Noyabrın 16-sında sübh saatlarında əskərlərimiz Şərqi Ölkə silsiləsi prioritet yüksəkliklərinə çıxaraq Qatarqaya, Dəmirdağ, Qumurdağ və Kömürdağ yüksəkliklərində, həmçinin silsilə boyunca digər bitişik strateji yüksəkliklərdə zastava qurmağa başladılar. Bununla yuxarı Şorca və aşağı Şorca kəndləri üzərində eyni zamanda Qərbi Azərbaycanın Daşkənd kəndi istiqamətdəki yeganə yolda vizual və atəş nəzarəti sahəsi genişləndirildi. Kəlbəcər istiqamətində silahlı qüvvələrimizin nəzarətinə keçən digər strateji əhəmiyyətli yüksəkliklərdən Azad Zərgərd Zod və Nərimanlı kəndlərinə, həmçinin Basar Keçər Zod avtomobil yolunun 12 kilometrlik hissəsinə mənzərə açılıb. Azərbaycan Silahlı Qüvvələrinin bölmələri paralel olaraq dövlət sərhədinin şimal istiqamətində Şərqi Göyçə silsiləsini tutaraq Cina istiqamətində kəskin manevrli kilsəlidağa çıxıb və Böyük İşıqlı Dağ yüksəklikləri boyu irəliləyiblər. Bu əməliyyat o dərəcədə ustalıqla həyata keçirilib ki, ermənilərin dayaq məntəqələri çökəkliklərdəki yararsız ərazidə üzü dəniz səviyyəsindən 3181 metr hündürlükdə olan və qoşunlarımızın yer dəyişmədən bir neçə gün əvvəl olduğu Qızıltəpə dağı tərəfdə qalıblar. Vəziyyətin ümitsizliyini dərk edən düşmən bəzi postlardan tələsik geri çəkilib, hər şeyini ataraq yalnız atıcı silahlarla aradan çıxıb. Erməni əsgərləri qalan istehkamlardan ürküdülərək və təpiklənərək qovulublar. Bundan sonra növbəti uğursuz generalını da itirən Ermənistan Silahlı Qüvvələri adlanan törtöküntü yığını bölmələrimizə qarşı terror aktı törətmək qərarına gəlmişdi, amma bu təxribat düşmənə baha oturdu. Azərbaycan Silahlı Qüvvələrinin hücum bölmələri noyabrın 16-sında demək olar ki, bir neçə saat ərzində Kilsəlidağın sol cinahına çıxdılar 3026. 3253 sayılı atsız yüksəkliklərdə yerləşən düşmənin bir neçə mövqelərini ələ keçirdilər və 24 nəfərdən ibarət şəxsi heyətini əsir götürdülər. Paralel olaraq artilleriya atəşlərinin köməyindən istifadə edərək Dulus su anbarı yaxınlığındakı təpələrdə yerləşən iki postlu üzbəüz vadili düşmənin bir neçə dayaq məntəqəsini tutdular ki, bu da ordumuzun Qərbi Azərbaycanın Qarakilsə şəhəri istiqamətindəki yolunda son təbii maneə sayıla bilər. Məhz buradan dağları aydın havada asanlıqla görünən Naxçıvana və Şimal-Cənub magistralının Qarakilsədən Görüsə qədər olan hissəsinə birbaşa yol açılır ki, onu bağlamaqla həm Zəngəzuru Ermənistandan ayırmaq, həm də Laçın dəhlizinin girişini kəsmək mümkündür. Ermənistanla dövlət sərhədinin Laçın istiqaməti boyunca strateji əhəmiyyətli yüksəkliklərin ələ keçirilməsi üzrə aparılan uğurlu əməliyyat nəticə etibarilə ordumuza nəinki bütün yol infrastrukturunu, bu plaslarındakı arxa cəbhəni qorumağa, eyni zamanda Laçının kəndlərinin təhlükəsizliyini təbii relyef maneələri ilə təmin etməyə imkan verdi. Qalalarına yol çəkməyə çalışan düşmən həm bahalı tikinti texnikasından, həm də bölmələrimizin əlinə keçən strateji üstünlüklərdən məhrum oldu.
Bu il noyabrın 16-sından başlayaraq Azərbaycan Silahlı Qüvvələri qısa müddət ərzində strateji yüksəkliklər ətrafında və bitişik ərazilər üzərində düzəldi və hədəfə nəzarət sektorlarını genişləndirməklə yanaşı bütün yollar, sığınacaqlar, anbarlar və mövqelər daxil sərhəd infrastrukturunun tikintisini təhlükəsiz şəraitdə davam etdirməyə də nail olub. Biz müharibədən bir il sonra işğaldan azad edilmiş ərazilərdə məskunlaşmaqla yanaşı Ermənistanla sərhədlərin delimitasiyası məsələsini ilkin səviyyədə həll etməyə imkan verən kommunikasiyaları həyata keçirdik. Kifayət qədər yüksək dağlıq və sərt iqlim şəraitində öz missiyasını davam etdirən Azərbaycan əsgəri daha rahat şəraitdə ona lazım olan hər şeylə təmin olunur. Dəniz səviyyəsindən 2000 metrdən artıq hündürlükdə yerləşən istehkamlar müasir tipli modul kazarmalarla, mərmilərdən qoruyan sığınacaqlarla daimi enerji təchizatı 3-6 aylıq ərzaq və yanacaq ehtiyatları ilə təchiz olunub. Güclü məntəqələrin avtonom rejimdə fəaliyyət göstərə bilməsinə baxmayaraq, bütün sahələr üzrə daimi kadr təchizatı və şəxsi heyətin rotasiyası mövcuddur. Zəruri hallarda dağ yolları xüsusi texnika ilə qardan düşən daş və qayalardan təmizlənir, zərər vurma prinsipini rəhbər tutaraq Azərbaycan Silahlı Qüvvələrinin dislokasiyası istehkamları və şəxsi heyəti ilə bağlı görüntülər yerləşdirmirik. Təbrizdə konsulluğumuzun açılması Bakı üçün açıq siqnal olacaq Vaskanyan sərsəmlədi. İran Qafanda konsulluq açır. Bu rəsmi Tehranın Ermənistanın Sünik bölgəsini Ermənistan-İran münasibətləri kontekstində nə qədər vacib saydığına növbəti siqnaldır. Konkret az erməni mətbuatına istinadla xəbər verir ki, bu barədə İranşünas Vardan Vaskanyan öz Facebook səhifəsində yazıb. O, İranın Qafanda konsulluq açılması qərarını şərh edib. Ermənistan-İran əlaqələrinin möhkəmləndirilməsi istiqamətində atılacaq daha bir addım Atıb Atakan şəhərinin mərkəzi olan Təbrizdə konsulluğumuzun açılması olacaq ki, bu da Bakı üçün açıq siqnal olacaq deyə Vaskanyan sərsəmləyib. Erdoğan Azərbaycanla bağlı sənədi təsdiqlədi. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan, Türkiyə Respublikası Hökuməti və Azərbaycan Respublikası Hökuməti arasında arxiv işi sayəsində əməkdaşlıq haqqında protokolu təsdiqləyib. Kanal Az xəbər verir ki, dövlət başçısı bu barədə müvafiq qərar imzalayıb. 2012-ci ilin mayın 10-da Bakıda Milli Arxiv İdarəsinin o zamanki rəisi Ataxan Paşayev və Türkiyə Dövlət Arxivləri Baş İdarəsinin rəisi Uğur Ünal tərəfindən imzalanan protokola əsasən tərəflər qüvvədə olan milli qanunvericiliklərinə uyğun olaraq milli arxivlər arasında əməkdaşlığı inkişaf etdirəcəklər. Qərara əsasən tərəflər öz arxiv fondlarını zənginləşdirmək məqsədi ilə araşdırmalar apararaq öz ölkələrinin milli qanunvericiliyinə uyğun olaraq arxiv sənədlərinin çoxaldılmış surətlərini və arxivlərində olan arxiv sənədləri üçün dərc olunan sonraq kitablarını inventar və s. araşdırma vasitələrini mübadilə edəcəklər. Həmçinin Azərbaycan və Türkiyə hökumətləri öz arxivlərində tətbiq olunan elektron və müasir texnologiyalarla bərpa işləri barədə təcrübədən qarşılıqlı şəkildə istifadə etmək məqsədi ilə arxiv işi sayəsində mütəxəssis mübadiləsi həyata keçirəcəklər. Tərəflər bu məqsədlə İAŞ və ATEL xərclərini qəbul edən tərəfindən yol xərclərini isə göndərən ölkə tərəfindən ödənilməsi şərti ilə hər il qarşılıqlı olaraq müəyyən ediləcək sayda arxiv işçisini 15 gündən çox olmayan müddətə qəbul edəcəklər. Hər iki tərəf arxiv işi sahəsində dərc olunan yayımları mübadilə edəcək, bu sahədə elmi toplantılar və sərgilər təşkil edəcək və bu sərgilərdə arxiv materiallarının çoxaldılmış surətlərini iştirak edəcəklər. Tərəflər öz arxiv mütəxəssislərinin 3-cü ölkə arxivlərində araşdırması aparmasını və bu istiqamətdə əməkdaşlığın inkişaf etdirilməsini təşviq edəcəklər.